Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bugünkü videoda mən qiyməli xəngəlin hazırlanma qaydasını sizinlə paylaşacağım. Keçək hazırlanma qaydasına. Bunun üçün əvvəlcə şüşə qaba 2 stəkan un əlavə etdikdən sonra ortasına yuva formasında açıb 1 yemək qaşığı duz, 1 ədəd yumurta və xəmirin bərk olması üçün az su əlavə edib yoğururam. Xəmiri gözlətmədən duağa un səpib 2 hissəyə böldükdən sonra kündələyirəm. Daha sonra kündəni bu şəkildə yayıram. Yaydıqca yapışmaması üçün hər tərəfinə un səpirəm. Yaydıqdan sonra oklava büklü halda kəsirəm. Xəngəlin üzəri üçün 2 ədəd soğanı yarım halqa şəklində doğrayıram. Qatığın içərisinə zövqə görə 2 diş sarımsaq əzirəm. Sarımsağı və duzu qatığa əlavə edib qarışdırıram. Qazana təqribən 100 qram kərə yağı və doğradığım soğanları əlavə edirəm. Qovrulduqdan sonra içərisinə öncədən xaşladığım 100 qram mal qiyməsini əlavə edirəm. Qaynayan suya 1 xörək qaşığı duz əlavə edirəm. Yapışmasın deyə xəmirləri bir-bir əlavə edirəm. Su köpükləyirsə və xəngəl suyun üzərinə qalxırsa, deməli xəngəl artıq hazırdır. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.